Sosial şəbəkələrdə koronavirusa yoluxan şəxsin Semaşka xəstəxanasında yaydığı görüntülər geniş müzakirəyə səbəb olub. Belə ki, virusa yoluxan şəxs müalicə aldığı Semaşkada baxımsızlıqdan şikayətlənir. Onun bildirdiyinə görə xəstəxanaya heç bir infeksionist göndərilməyib. Həmçinin həkimlərin virus daşıyıcılarına nəzarət etmədiklərini, qızdırmasının qalxmasına baxmayaraq lazımi dərman və iynə ilə təchiz edilmədiklərini bildirib. O qeyd edib ki, xəstələrə gündə cəmi bir ədəd dərman verilir. Xəstənin sözlərini görə hətta tibb bacıları da xüsusi geyimlərdə xidmət göstərmirlər. Bu isə onların virusa yoluxmasına yol aça bilər. Sosial şəbəkələrdə yayılan görüntülərlə bağlı Təbbi Mətbuat Xidmətinin rəhbəri Rəvan Əliyev isə açıqlaması zamanı söz gedən görüntülərdən xəbərdar olduqlarını və bununla bağlı aparılan araşdırmanın nəticələrinin mətbuata açıqlanacağını bildirib. Xatırladaq ki, hazırki dövrədə ölkəmizdə ümumilikdə 12.729 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 6.799 nəfər müalicə olunaraq sağalıb, 154 nəfər vəfat edib, 5.776 nəfərin isə xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Bura Semaşqadır, Semaşqanın 3-cü korpusu, 2-ci mərtəbə, 3 sənəd cərrahı, bərbadxanadır, heç nə yoxdur, gün ərzində bir dənə dərman gətiriblər. O da Kitay dilində bərbad bir şeydir. Baxın. Baxın və özünüzü qoruyun. Baxın, belə bir dərman gətirib veriblər. Baxın. Kitay dilindədir. Mən də bunu öyrəndim. Kitay dilini bilən. Bir qripə qarşı bir şeydir. Adi qripə qarşı bir şeydir. Mən özümlə, baxın, bu qədər dərman yığıb gətirmişəm, baxın. Baxın, bu qədər dərman yığmışam. Görürsünüz, dən görün, nətər görür bu. Baxın, vəziyyət çox gərgindir. Banisada bir dənə də olsun infeksiyanız yoxdur. Bir dənə də olsun. Banisada ümumiyyətlə infeksiyanız yoxdur. Dünən axşamdan mən buradayım, bir dənə həkim deyilən bir şey yoxdur. Ancaq 3 sənə cərrahlarıdır, stomatoloqlardır. Onlar da gəlirlər, deyirlər bizim 5 nədən başımız çıxmır. Bu dəqiqənin özündə qızdırmam qalxıbdır. Baxın, sizin yanınızda ölçürəm, baxın. 38 yarıma yaxınlaşır. Bir dənə köpək oğlu gəlib demir ki, burada kimsə var yoxsa yoxdur. Bir dənə də olsun. Bir dənə də olsun gəlmirlər. Bax, indi çıxacam koridora səs-küy salmağa ki, gəlin SMS vurun. Artıq məndə 39-a doğru. Həkim! Baxın. Görürsünüz? Buna baxın. Bütün palatalar doldu. Həkim! Baxın. Bütün palatalarda xəstədir. Bugün də burada biri ölübdür. Heç kimə baxmırlar, heç kim eləmirlər. Heç nə. Həkim! Mənim qızdırmam 38 yarımdır artıq. 38 yarım? Bəli. Paracetamol təsir eləmədi artıq. İndi sizə şam verəcəyik, şam qoyacaq. Xanım, şam deyinəmi, smes eləyin də. Bir dəqiqədə, analgin dimidro olmuşsun, bax. Niyə olmur ki? Axşam vuruplar da. Hə, vəsəl, analgin dimidro olmuşsun. Analgin dimidro, dünən gecə vuruplar mənim qızdırmam qalxanda. Bir həkim yoxdur burada soruşaq, xanım. Zəhmət olmasa həkimdən soruşun. Bir zəng eləsin, təbibdən maraqlansın. Biz belə burada qalıb öləsi deyilik ki. Vəziyyət bu belədir, uşaqlar. Vəziyyət belədir. Ancaq, deyil, bu qardaş, görürsünüz. Zaur. Nə qızdırması var, nə bir şey var. Heç nəyə yoxdur. 2 gündür saxlayıblar burada. Amma məndə qızdırma, biraz yüngül, biraz boğulma var. Biz o həkimlərlə infeksiyonist həkim. Deyib ki, analgin dimidronu izə deyiliriz. Paracetamol şamı. Paracetamolu atdım da indi bir dənəsi.
Atdın tabletka, təsir eləməyibdirsə, şamını verək sizə, şamını qoyun. Dərin şamını verək, anasını dur, oxudu kəsim, icazə verək. İcazə verək. Niyə ki? Ziyan eləyə bilərsiniz, ona görə bu... Mən burada, bu sizin infeksiyonistlərdən biri gəlmir ki, mən soruşum ki, mən burada bir karobka dərman atıram gündə. Bir gəlib desinlər ki, bu zəhri mar olar olmaz. Mən evdə bundan yaxşı malizə alırdım. Sizdə bir şey yoxdur, ey xanım, bax sizdə... Sizin Allah canınızı sağ eləsin. Sizin bilirəm ki, ümumiyyətlə bu şöbənin infeksiya ilə heç bir əlaqəsi yoxdur. Heç bir. Allah sizin canınızı sağ eləsin. Bizim qayğımızda durursunuz. Mənim yandıran odur ki, təbib bütün günü giz-giz televizorda danışır. Bir dənə köpək oğlu gəlib burada infeksiyonist demir ki, bala burdakılar ölür. Bir sözü təbibin özünə şikayət edin. Təbibin özünə şikayət eləmək istəyirəm. De, sağ, nümayəndəsini çağırsın, tüpürüm onun üzünə. Geçsin, xəstələnsin, gəlsin, yatsın burada, ondan sonra baxsın. Sabah birinci gündən istifak, valla bayaq müdürlə danışdı. İmin infeksiyonist söhbətini müdürlə elədi. Dedi ki, pandemik gələcək. Pandemik, həftədə iki gündən bir gəlib bir dənə salam verir, kimlə təhsiz eləyib gedir. Biz burada Azərbaycan Respublikasının vətəndaşlarıyıq. Biz burada balqabaq deyirik, biz burada nə deyirik. Mən evdə bundan yaxşı malicə alırdım. Bir dəqiqə. Yox, Təmirə, bu başqa şeydir. Bizi çəkməyinə xarş edin. Yox, bu başqa şeydir. Baxın. Siz, xanım, bu başqa şeydir. Bəli, eləmişəm. Siz, sizin Allah canınızı sağ eləsin. Mən bayaqlarımda uşaqlara yazdım ki, bu şöbənin baş həkimi də çox gözəl insandır. Allah canını sağ eləsin o insanın. Onun təşəbbüsü ilə bu günləri mən aparıblar, renginə salıblar. Bir dənə də olsun insan gəlmir. Axşam mən gələndə də sağ olsun. Axşam sağ olsun, sizin əməkdaşınız da çox yaxşı idi, toğrulu idi, nə həkim, çox yaxşı insan idi, sağ olsun. O da baxdı mənə, bildim, sadəcə olaraq məsələ odur ki, sizdə bir şey yoxdur. Bu, siz sözünüzü çatdırın ki, təbibə, köpək oğlu, gəl, burada adamlar ölür. Gəlsin, o infeksiyonist görün, ona mən burada nələr sözlər deyirəm. Söz deyim də, Rəşid müəllim özü bu işlə məşğul olub, zəng edib. Saat 10-dan 12-yə kimi burada olacaq. Sağ olsun Rəşid müəllimim. Sadəcə olaraq mən indi qızdırma 38 yarımdır və get-gedə qızdırma artır. Gəl biz şam verək, bir dənə şam verək. Sən bax, dünənləri kişiyə də bax. Allah haqqı, bax, yəni gözümüz gördüyünü, əlimiz elədiyini görürük. Dünən xəstənin qızdırması 39.9 idi. Onun qızdırmasını sağlam. Şam boyduq, sağlam, siyyətliyə. Yəni, nə olar ki, xayiş edir. O da bir xayiş edir. Xanım, siz zəhmət olmasa... Zəhmət olmasa siz təbibdən bir nəfərlə əlaqə saxlayın. Deyin ki, vətəndaş narahat edir. Bizim elə şeyimiz yoxdur. Həkim, nüce elə bir dənə həkim yoxdur. Bir zəng edək ki, nəsə soruşaq ki, mənə nə dərmanlar lazımdır. Normalda rəhbərli istəyirsə, onun sabah uşu iş günündə hamı gələcək. Hamı işdə olur. Mən belə başa düşürəm ki, 6 bazar günü Azərbaycan Respublikasının vətəndaşı ölməlidir və Səhiyyə Naziri kef eləməlidir. Və sizin kimi, bax sizə mən deyirəm, bax, mən sizə yenə deyirəm, sizin kimi insanlar, Allah canınızı sağ eləsin, siz virusun içindəsiniz, yaxşı qorunmursunuz. Bilirik. Yaxşı qorunmursunuz, siz tutacaqsınız. Siz tutacaqsınız, üzr istəyirəm sizdən, olmaz belə şey. Sizin geyiminizə baxın, adi siz xələtdə, siz bizim içimizdəsiniz, olmaz axı belə şey. Bu nə dərəcədə doğru bir şeydir? Biz deyən alırıq ki, biz elə buradan çıxıb da gedirik, beynimiz qutarmamış, bizə gedəcək, yalnız da klinikaya yapmaq. Belə olmaz axı. Növbəti həkim, həkim var indi. Gəlsin, zəhmət olmasa bir dənə danışaq da onunla. Bizdə xəstələrin bir birazdan ikinci gələn həkimimiz olacaq. Onların istoriyasını hazırlayır. Gəlsin, bir dənə görək nə edirik. Mən qızdırmanı sağ... Uşaqlar, görürsünüz vəziyyət burada. Vəziyyət bax budur. Bax, səhərdən gəliblər, bir nəfər olsun belə maraqlanmır. Elə bil ki, bizi gətirib yığıblar bir otelə, turluyublar otelə, biz də oteldə dayanmışıq. Və elə bil, nə vaxt pisləşəcəksə, buradan aparıb qoymalıdırlar, suyun aparatdan maska nəfəs almaq üçün. Mən bugünkü bu dəqiqə 38.5 temperaturdayam. İynə vuran yoxdur. Belə şey olmaz da, belə bir abırçılıq olmaz. Bu nə... Bu nə təbib çıxır, bütün günü giş-giş adamlar televizorda danışırlar. Olmur. Bu nə səhiyyədir, bu nədir? Mən özümlə bir kulok dərman yığıb gətirməliyəm bura. Burada dünənlərim
deyirlər akşam burada biri yıxılır, koridorda yıxılır yerə. Heç qaldırmırlar ki, deyir bunu nə qayıraq, nə eləyək. Sağ olsunlar, bu şöbə cərrahiyyə şöbəsidir, yenə deyirəm. Sənə cərrahiyyə şöbəsidir, uşaqlar, bilin. Müdürləri də Rəşid müəllimdir, çox yaxşı insandır, çox yaxşı. Bilirsiniz, bu şöbənin bu virusla, infeksiyanın heç bir əlaqəsi yoxdur. İşçi tibb bacılarının, heç birinin əlaqəsi yoxdur, heç birinin. Sadəcə olaraq, onlar da gəlib düşüblər bura, görürsünüz, adı bir dənə belə maskada bizim içimizdə gəzirlər. Hansı ki, başqa banitsalarda, kombinzonda gəzirlər və hansı ki, o mənim kimi xəstələrin yanına insanlar buraxılmır. Yəni, bağlı şəraitdə qırmızı zona deyilən bir şey var, orada olurlar. Amma mən qırmızı zona nədir? Elə bir oteldə uzanmışsam, biri gəlir, biri gedir. Bu işçilərin hamısı da bir-bir çıxır buradan, minir avtobusa, nəqliyyat vasitələrinə, evinə gedir, eşiyinə gedir, yolda bəzilərin yoluxdurur. Belə olmaz. Bunu bir nəfərə demək lazımdır. Yazın ora bura. Bu Semaşqada vəziyyət elə də yaxşı deyil. Mən bilmirəm nə söz deyim. Bu qədər də olmaz da. Burada elədir ki, sən ölməlisən, sudurqa keçirməlisən. Mən hələm səhhətim mənim normaldır. Mənim tənəffüs sistemim hələ ki işləyir. Mən indi səs-səmir salmasam, mən tənəffüs sistemim hal-hazırda işləyir mənim. Mən səs-səmir salmasam, mən tənəffüs sistemim ucaq dayananda, çünki boğazımda ucaq mən sıxılmalar hiss edirəm. Mən ucaq bir həftədir, bir həftə sabahdan ucaq mən keçirəm kritik dönəmə. Yəni 6-cı, 7-ci dönəm, günlər ucaq kritik dönəmlər başlayır. Sıxılmalar başlayır boğazımda. Mən indi bunlara deməsəm, belə şey olmaz da, bu boyda 4 mərtəbəli banitsadır, bir dənə də başqa korpusdur, bir dənə də olsun infeksiyanis yoxdur. Sən yıxılanda, öləndə, gələndə sənə deyərlər ki, sənə nə köməkliyi eləmək lazımdır. Belə olmaz axı, sənə cərrahı, stomatolog, hamısı buradadırlar, sağ olsunlar onlar. Amma bu qədər də olmaz da. Bu qədər də olmaz axı, stomatolog gəlib mənə nə eləyəcəkdir? Sənə cərrahı gəlib mənə nə eləyəcəkdir? Gəlib mənə deyir ki, parastamol at. 37-38 temperaturum var, deyir parastamol at. Atmışam, başa düşdüm. Amma 38-lə olmur axı da, o parastamolla olmur. Və biraz da mənə görsən, deyirəm ki, simes eləyin. Deyir ki, sənə simes olmaz, pis təsir eləyər. Mən necə, 3-4 gündür mənə, 2 dəfə mənə simes vurulubdur. Bugün dava qırğın salmışam, gətirib mənə sistem qoşublar. Bir dənə siftraksiyon vurublar. Gün orta qızdırmam qalxanda. Bunlar xəstə olmayanı xəstə salarlar. Mən sizə məsləhətim, əgər xəstələnərsinizsə, Allah iraq eləsin, ətrafınızdan kimsə xəstələnərsə, eləyərsə, çünki bu qaçılmaz bir şeydir. Mən özüm şəxsən harada tutmuşam, bilmirəm. Küçə doludur. Hər 10 nəfərdən biri xəstədir, bunu 100% bilin. Daşıyıcıdır. Küçədə öskürən, maskasız ümumiyyətlə gəzməyin. Maskasız, çox kütlə olan yerə ümumiyyətlə getməyin. Siz Yəni, onu bilin ki, sabahların hər hansı birinizdə xəstəlik simptomları baş verərsə, siz onun qarşısını ala bilməyəcəksiniz. Siz onun konkretin qarşısını ala bilməyəcəksiniz. Ona görə çalışın ki, özünüzü qoruyasınız və xəstəlik simptomlarını hiss edəndə özünüzü evə qapayasınız və müəyyən dərmanlar var, hansı ki onlardan istifadə edəsiniz. Mən sizə bir-bir deyirəm. Bunların hamısını mənə başqa-başqa yerlərdən... Bunların bizə verdikləri... Bir dənə bu dərman, baxın. Baxın, Kitay dilində, baxın. Oxuya bilirsiniz, bilmirəm. Kitay dilini oxusanız da bu, nə fayda verər ki? Adi bir dənə dərmandır, bunu veriblər. Mən özüm almışam. Azitromesin. Baxın. Sonra, buna baxın. Baxın. Budur. Arbidol ümumiyyətlə nə bilim, belə də dərmanlar doludur. Amma vəziyyət elə də yaxşı deyil. Vəziyyət həqiqətən də elə yaxşı deyil. Şükür əgər düşməzsə də birazdan sonra gedim Yenə çıxım koridoru. Koridor da doldu xəstə ilə. Dünə bayaqlarım 4-cü mərtəbədə, bayaq deyəndə səhər-səhər, 4-cü mərtəbədə bir nəfər rəhmətə getdi. Hansı ki, burada rəhmətə getməli deyil. Bura saxlama məntəqəsidir elə bil.
Bizi banit adı ilə gətiriblər bura. Mən şəxsən banit adı ilə gəlmişəm bura. Amma bura otel deyilə bil. Bu insan xəstələnən rəhmətə gedər reanimasiyada. Biz belə görmüşük. Reanimasiyada şu an taxallar nə eləyərlər? Bəli, onda. Amma palatada adam rəhmətə gedər koronavirustan. Bu nə səhiyyədir? Bu nədir? Belə çıxır ki, onun taliyini hamımız yaşaya bilərik bura. Hamımız. Vəziyyət budur. Özünüzə yaxşı baxın, yenə sizə deyirəm. Özünüzü qoruyun. Çalışacağım ki, nə bilim, tez-tez belə girim, danışım sizə. Dünəndən bəri videolar çəkmişəm bura gələndə. İnanırsınız ki, skoru qışqırırdı ki, mənə skoru da gətirirdilər. Skoru da başqa bir skoru qışqırırdı ki, nəfəs ala bilmir, şey ölür, pasiyent ölür də. İnanırsınız ki, onu təbib qəbul edir, deyirdi ki, mərkəz cavab verir də, bu ölür, bunu hara aparaq, maşında ölür, nəfəsi çatmır. Mərkəz ona cavab vermirdi. 5 dənə skoru qapının ağzında qalmışdı dünənlərim, Semaşqada da, 5 dənə. Axırda ta güclə bitər, mən nə bilim, ora, bura danışmaqla, eləməklə, nə qayırmaqla məni bura qəbul edirlər. Kaş gələməzdilər.